Afgan yaddaşımız olan 20 yanvar faciəsinin 34-cü il dönümü Salyanda böyük izdihamla anılıb. Anım mərasiminə səhər saatlarından 20 yanvar şəhidlərinin xatirə kompleksindən başlanılıb. Mərasimdə rayon icra hakimiyyətinin başçısı Sevindi Ətəmov, hüquq mühafizə orqanlarının rəhbərləri və ictimaiyyət iştirak edib. 20 yanvar abidəsinin önünə qərənfillər düzülüb, şəhidlərin ruhuna dərin ehtiram bildirilib. Sonra 20 yanvar şəhidi Elçin İmanovun məzarı ziyarət olunub. Ruhuna dualar oxunub, məzarı üstünə güllər düzülüb. Mərasim iştirakçıları Şəhidlər Xiyabanında da olaraq 1-ci və 2-ci Qarabağ Savaşı şəhidlərinin məzarlarını ziyarət edib, ruhlarına ehtiramlarını bildirib, ailələri ilə görüşüblər. Rayon rəsmiləri daha sonra 20 yanvar şəhidi Elçin İmanovun evini ziyarət edərək ailə üzvləri ilə görüşüb, o müthiş və qəhrəmanlıq gecəsi haqqında təəssüratlarını bölüşüblər. Respublikanın hər yerində olduğu kimi, Bakı vaxtı ilə saat 12-də Salyanda da 20 yanvar qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şəhərin küçə və prospektlərində hərəkət dayandırılıb, avtomobillərdən səs siqnalları verilib. 1990-cı il, mən deyərdim ki, tək hücum günü deyil, elə bizim qəhrəmanlıq sərnaməsinin başlanğıcıdır. Sadəcə o vaxtı düzgün hakimiyyətinin olmaması, düzgün ordunun formalaşmaması nəticəsində bizim ordu torpaqları itirdi, amma nə olsun, biz 80% torpaqlarımıza sahib çıxdıq və bugün artıq 44 günlük vətən müharibəsi və qisas əməliyyatı 12-13 sentyabr və 19-20 anterror, lokal anterror əməliyyatlarından sonra artıq biz bütöv Azərbaycanıq. Ona görə də bu, həmin o qəhrəmanlıq sərnaməsi davam etdi və bugün artıq tam Azərbaycan kimi biz formalaşmışıq. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. 20 yanvar faciəsinin 34-cü il dönümündə Lənkəranda faciə qurbanlarının xatirəsi ehtiramla yad olunub. Səhər saatlarından başlayaraq idarə, müəssisə və təşkilatların kollektivləri, ictimaiyyət nümayəndələri Şəhidlər Xiyabanı küçəsində yerləşən Şəhidlər Xatirə Abidə kompleksinə gəliblər. Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov hüquq mühafizə orqanlarının, ictimai birliklərin, təhsil, səhiyyə və mədəniyyət müəssisələrinin kollektivləri, kütləvi informasiya vasitələrinin nümayəndələri ziyarətdə iştirak ediblər. Mərasim iştirakçıları abidə gülçiçək dəstələri düzüb, vətənin azadlığı uğrunda canlarından keçmiş şəhidlərin əziz xatirəsinə dərin ehtiramlarını ifadə ediblər. Qeyd olunub ki, milli birlik və vətənpərvərliyin simvoluna çevrilmiş 20 yanvar faciəsi xalqımızın öz suverenliyi uğrunda apardığı mübarizənin şərəfli tarixidir. Bu hadisələrdə bizim xalqımıza qarşı olan haqsızlıqlara qarşı biz etiraz səsimizi qaldıranda bizi qanla boğmağa çalışdılar. Lakin bu uzun çəkmədi. Biz haqq səsimizi hər yerə çatdıra bildik, bütün dünya xalqlarına çatdıra bildik və bu haqq səsimizin arxasında durub öz müstəqilliyimizi tam bərpa eləyə bildik. Bugünkü gündə bizim xalqımız, dövlətimiz müstəqil bir dövlət kimi, bir müstəqil xalq kimi bu dünyada öz yerini tutmuşdur.